Selam dostlar, ben bir müddet önce Şehit Analarından kısa müsahibe götürmüştüm. Birisi Şehit Anası Settar Dayım Yılda Gönarıydılar. Ve ben de bundan yararlanmak istedim. Kısa bir video hazırladım, lakin video mikrofonsuz çekildiği için arka fonda əlavə səslər düşdü. Ve ben arka fonda olan səslərin gelmemesi için bir çare tapa bilmedim. Ve ben videonu sizlere bu şekilde təqdim etmeli oldum. Arka fondan gelen sesleri üzülü saymanızı istedim. Ve ben size simanları farklı ama dertleri eyni olan, eyni acı ile kovrulan, övlad hasreti ile alışıb yanan şehid analarını təqdim edirəm. Bütün şehid analarına Allah'tan səbir diləyirəm. Mən Fətəliyeva Qəniyirəm. Fətəliyevli Səmranın anasıyam. Bugün bir kliyev Səttər İqinin qonağıyıq. Hamını salamlayıram. Səmra 1997-ci ildə Mart ayının 13-də anadan olub. Ali təhsili var idi, işi var idi. Könüllü olaraq döyüşlərə qatılıb. Sentyabr ayının 21-i. Oktyabr ayının 5-də şəhid olub. Füzulinin Seyid Əhmədli, yuxarı Seyid Əhmədli kəndində. Oktyabrın 9-u dəfn olub. Allah bütün şəhidlərimizə rəhmət etsin. Ölübü 2020-ci il, oktyabrın, sentyabrın 21-i müharibəyə gidib. Oktyabrın 21-i şəhid olub. Xocavəndin Zoğalbulaq kəndində şəhid olub. Mən Mustafa Yoxuşqadan, Mustafa Yoxuşqadan Masiyan. 1998-ci oktyabrın 1-də anadan olma müəllim ailəsində Xocavəndin Zeyd kəndində. 2016-cı ildə hərbi xidmətə yollandı. Yarının 21-i. Ben sonra hərbi xidməti qutarıb gələndən sonra Yarının 21-i Xocavənd çox kəndində şəhid olub. Mən Əliyeva Mehriban Yusuf qızı, Şəhid Əliyev Rəvan Yusuf oğlunun anasıyam. Rəvan 2001-ci ildə dünyaya gəlib, Qubada Rus məktəbinin 3 saylı məktəbdə oxuyub. Tarla məşğul idi, musiqi ilə məşğul idi. Oğlum kollecdə oxuyub, Bakıda, Bakı İdarəetmə və Texnologiya Kollecini bitirib. Əskər gedib və Yevlaxın 20-25 saylı hərbi hissəsində qulluq edib, Çevik Alayda qulluq edib. Səhət qoşunlarının əskərlərini yalnız könüllü şəkildə aparıblar müharibəyə. Oğlum da könüllü olaraq cəmi 6 şəhid verib səhət qoşunlarına. Şəhid əskərlər 6 olub, onlardan biri Rəvan olub. Qalanı 48-i, 48-dən 6-sı əskər olub, qalanları zabit olub. Oğlum 3 medalla təltif olunub. İgidliyə görə, vətən uğrunda və Zəngilan azad olunması uğrunda medalla təltif olunub. 22-si şəhid olub. Oktyabrın 22-si dayısının ad günündə şəhid olub. Ad günü günü. 7 gün qalıb ortalıqda götürə bilməyiblər uşağı. 29-u dəfn eləmişik. Mənim ad günündən bir gün əvvəl oğlum dəfn olunub şəhidlər peyvanında. Mən Ocayev Rəsmiyə, Ocayev Seymuri anasıyam. Seymur 1996-cı ildə anadan olub. Quba rayonu Bağbanlı kəndində. 2018-ci ildə onu xüsusi təyinata keçib. 2020-ci ili aprel ayında keşfiyyata yazılıb, keşfiyyat qrupuna keçib. Sonra Tovuz döyüşlərində iştirak edib. Ondan sonra da sentyabrın 27-si müharibəyə gedən müharibədə iştirak edib. Xocavənd,
Hadrut, sonra Murov zirvesi, Cebrail, axırda da ki Şuşada Şanı alıp bayrağı sancıb, 7-ci günü şehit oldu, şehit oldu. 11-i də dəfin olmuşuq. Mən Allah yar və Nərgiz Məhəmməd qızı. Allah yarov Şahin, Hüseyin Murovun anasıyam. Şahin 1993-cü il yanvarı 29-una dünyaya gəlib. 1999-cu ildə 1-ci sinifə gidib. 7-ci sinifdə karate ilə məşğul olub. Sonra hərbi xidmət edib. Hərbi xidmətdən qayıtdıqdan sonra mühafizəçi işləyib. 2016-cı ildən Şahin keşfiyyəti yazılıb. Sərhəd qoşunlarında xidmət edib. 2020-nin avqustun 27-sində müharibə başlayan zaman müharibəyə gedib. Şahinim Cəbrayıldə, Zəngiləndə, Murov Dağı yüksəkliyində iştirakliyib, müharibə iştirakliyib. 2020-nin avqustun 23-ündə Avqustun 23-ündə axını qəhb danışığımız olub. Sonra 2020-nin avqustun, oktyabr, noyabrın 1-ində Şuşa uğrunda şəhid olub, qəhrəmancasına şəhid olub. Tamam, vətən müharibəsi qəhrəmanı, vətən uğrunda, Şuşa uğrunda medalına tərtib olunur. Abdüləlim Uğutun Zalim, Abdüləlim Məqdadın anası. Məqdad 2002-ci ildə martın 23-ündə anadan olubdur. 19-cu ildə məktəbi bitirib Bakıda İqtisad Kollecinə daxil olub. İlin axırında məktəbi dondurub, əskərliyə yola düşübdü. Ayın 4-ündə əskərliyə yola düşübdü. Sentyabrın 28-ündə Qarabağda başlanan müharibələrdə ən öndə gedən əskərlərdən biri olubdu. 28-i şəhid olub, amma biz Miqdadın nəşini 33 gündən sonra təhvil almışıq. DNK analizi ilə tapılıb, bütün bədəni yanmış vəziyyətdə. Oktyabrın 29-unda nəşi yerdən torpağa təhvil verilibdə. Qazamız mübarək olsun. İbrahimova Sitarə, İbrahimov Əlinin anası. İbrahimov Əli 2002-ci ildə 11 fevralda dünyaya gəlmişdi və 2020-ci ildə hərbi xidmətə çağırışa mayın 4-ü girmişdi və birin ilk döyüşlərində yaralanmışdı. Bir müddətdən sonra hospitala yenə təzədənlə döyüşə qatılmışdı o və Qovşan uğrunda şəhid olmuşdu. 14 oktyabrda şəhadətə qovuşmuşdu. 23 oktyabrda gətirib şəhidlər xiyabanına dəfin etmişik. 3 medal, Qovşan uğrunda, vətən uğrunda və cəsur döyüşçü uğrunda medal qazanmışdı. Mən Abdurrahimov Humay, Kamil qızı, Abdurrahimov Ramin, Şövkət oğlunun anasıyam. Ramin Abdurrahimov 19-cu ilin sentyabrın 22-si neytral zonaya keçərək erməni postunu partlatıb qaytanda şəhadətə uğrayıb. Ramin Füzulinin Qaraxanbəyli kəndində xidmət edirib. Ramin mübariz yolun davamçısı sayılır. Raminin qardaşları Raminin qisasını aldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Eylər cənnət olsun. Qova Zümrüt, Şəhid Əliyev Tamirlan anasıyam. Tamirlan 2002-ci il yanvarın 3-ündə Ufa şəhərində, Rusiyanın Ufa şəhərində anadan olub. 2-ci sinifdən Azərbaycanda gəlmişik, o da 2-ci sinifi. Burada Quba şəhərinin 3 saylı orta məktəbində oxuyub. 2019-cu ildə məktəbi bitirib. Məktəbi bitirdikdən sonra İnnovasiyalar üzrə kollecə Bakıda qəbul olub.
2020-ci ilin yanvarında, yanvarın 3-də 18 yaşı tamam olur, təhsilini yarımçıq qoyur və 2020-nin yanvarın 7-sində əskərlik xidmətinə gedib. Əskərlik xidmətinin 10-cu ayı tamam olmamış, Azərbaycanda 2-ci Qarabağ müharibəsi başlayan zaman 27 sentyabrda o da döyüşlərə qoşulub. Oktyabrın 1-də Füzuli Cəbrayıl Hadrut istiqamətində olan döyüşlərdə oktyabrın 1-də şəhid olub. Oktyabrın 5-də isə torpağa tapşırmışıq. Qubanın, Qubada Şəhidlər Xiyabanında dəfn olunub. Allah bütün cəmi şəhidlərimizin yerini cənnət eləsin. Sözsüz ki, cənnətdir inşallah. Nur içində yatsınlar. Məhəmmədov Rübabə, Məhəmmədov, Şəhid Məhəmmədov Musanın anasıyam. Məhəmmədov Musa 2020-ci ilin iyulun 13-də hərbi xidmətə çağırılmış və Qarabağ müharibəsi başlayanda Qarabağ müharibəsi başlayanda Mulov döyüşlərinə qatılmış. 2020-ci ilin oktyabrın 1-də şəhid olub, neytralda qalmış ayın 2-sində Quba rayon Zərdabi qəsəbəsinin kəndində torpağa tapşırılmış. Cəmi şəhidlərimizə Allah rəhmət. Priyeva Ofeliya, şəhid leytinan Priyev Səttərin anasıya. Səttər 1998-ci il oktyabrın 25-də Quba rayonunun Zərdabi qəsəbəsində anadan olmuşdu. Zərdabi qəsəbəsində bağçaya gedib, Bayram Şıxamirov adına orta məktəbə getmişdi. Səttərin 6 yaşı tam olmamış orta məktəbə gedib. Çünki isə Səttər bağçadan o qədər fəal, bilikli uşaq kimi məktəbə getmişdi. Yaşıtlarından çox-çox yaxşı şeir deyirdi, yaxşı dil qabiliyyəti var idi Səttərin. Səttər 8-ci sinifəcən Bayram Şıxamirov adını orta məktəbdə oxuyub və bu 8 ildə Zərdabi qəsəbəsində güləşə gedirdi. Səttər güləşə getdiyi bu 8 ildə çoxlu medalları, yarışlara çıxırdı, nə qədər medalları, qramatları var idi. Səttər 2015-ci ildə Cəmşid Naxçıvanski adına hərbi liseyə qəbul oldu və 2015-ci ildə liseyi bitirib Heydər Əliyev adına Ali Hərbi Məktəbə qəbul oldu. Oranı bitirəndən sonra Səttər Beyləqanın en saylı hərbi hissəsində işə başlamışdı. Bir il orada işlədi, sonra Ağcabədinin en saylı hərbi hissəsində işə getdi. İşini oradan başladı. 27 sentyabrda döyüşlərə qatılır və qəhrəmancasına iştirak edir. Füzuli, Cəbrayıl, Xocavənd uğrunda gedən döyüşlərdə iştirak edir Səttər və digər torpaqlarda azad edilməsində böyük sücayət göstərir. Səttərin ən əsas döyüş yolu Xocavənddə olur. Xocavəndin Qızılqaya 3 təpə 602 yüksəkliyində iştirak edir. Səttər 602 yüksəkliyinə 18 nəfər əskərlə çıxır və çıxanda, o dağa çıxanda görür dağın başında erməni var, şübhələnir. Əskərlərini aşağı düşürtür və özü orada qalır. Əskərləri Səttərin sağ salamatdır. Əskərlərin dediyinə görə Səttər orada böyük məharət göstərir. Yəni, deyir, biz büyüm yaşayırıqsa Səttərə görə yaşayırıq. Səttər orada 3 gün təkbətək ermənilə döyüşür. Səttəri çıxartan polkovnik leytinat deyir ki, Səttər Əlbəyaxa döyüşə də gedib. Və ayın 9-u, noyabrın 9-u Səttər şəhidlik zirvəsinə yüksəlir. Allah şəhidlərimizə rəhmət eləsin. Allah yerləri nurla doldursun, cənnətli olsunlar. Büyümkü gündə biz yaşayırıq, bütün Azərbaycan xalqı yaşayırsa, bizim oğlanlarımızın, bizim iqidlərimizə görə yaşayırlar. Bizim iqidlərimiz həqiqətən də Azərbaycan xalqının qeyrətin, namusun təmizlədi.
və şəhidliyə yüksəldilər. Yerləri cənnət olsun. Oğlum igidliyə görə, vətən uğrunda, Xocavəndə azad olmasına görə medalla təltif olunub.